Kişiler hansal da 5 il tez pensiyaya çıxacaq? Belə bir sual var. Bu suallara necə cavab verilir? Baxaq, xəbərin içində, mətində nə verilib? Mövcud anana görə, əgər ailədə himayəyə götürülən uşaqlarla birlikdə 5 və daha çox uşaq varsa, o halda ana 5 il tez pensiyaya çıxır. Əgər ana vəfat edirsə və yaxud analıq hüququndan məhrum edilirsə, bu hüquq ataya keçir. Amma bir şərtlə, əgər ata təkrar rəsmi nikaha girmirsə, uşaqları tək başına böyüdürsə, pensiyaya 5 il tez çıxmaq hüququ yaranır. Bunu Milli Məclisin Əmək və Əhalinin Sosial Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Qanuna edilən dəyişikliyə əsasən atanın təkrar nikaha girib girməməsindən asılı olmayaraq ona bu hüquq verilir. Bu da kifayə qədər humanist dəyişiklikdir. Bəli, təkrar nikaha girsə də, girməsə də, əgər ananın yoxluğunda ana vəfat edibsə və yaxud da analıq hüququndan məhrum edilibsə, bu hüquq ataya verilibsə, bəli, həmin kişilər 5 il tez pensiyaya çıxa biləcək. Bu hüquqdan istifadə edə bilmirdi, çünki bu da başqa bir problem yaradır. Onsuz da ikinci evliliklərdə rəsmi nikah olmadığına görə sonradan o xanım da pis vəziyyətdə qalırdı. Hansı ki, kişi dünyasını dəyişir, artıq övladlar da istəmir, deyir, atam necə deyirlər? İkinci ailəyə razı olmurdu. İkinci ailəyə razı olmurdular. Ona nə mirasdan pay düşürdü, ona görə ortalıqda qalırdı həmin xanımların əksəriyyəti. Belə dəyişikliyin olması onlar o baxımdan da bəncə yaxşıdır.